Bütün qəsəbə sakinləri salamlayırıq, hörmətli sakinlər, əziz dostlar. İstədik bir məsələ haqqında qəsəbə sakinlərinə məlumat təqdim eləyək, məlumat verək. Biz Şəhriyar Dövlətovla, Şəhriyar hər kəsin tanıdığı operator dostumuz, mənəm, az çox indi tanıyırsınız, Amildir, bərbər, bizim bərbər dostumuz. Bu üçlü bir qrup komanda şəklində Ələt qəsəbəsi daxilində evlərin alqı-satqısı, fərdi torpaq sahələrinin alqı-satqısının alqı-satqısı ilə bağlı bir layihəyə start veririk və bundan sonra kimin evlə bağlı hər hansısa bir alqı-satqısı varsa, müraciəti varsa, mənə, Şəhriyara və Amilə, bərbər Amilə müraciət eləyə bilər. Birlikdə gəlirik, çəkirik, lazımi tədbirləri görürük, işıqlandırırıq və həmin alqı-satqının reallaşmasında ev sahibinə vasitəçilik eləyirik, dəstək oluruq. Və bundan əlavə bir məlumatı da diqqət sizə çatdırım. Qəsəbə daxilində yeni fəaliyyətə başlayan obyektlər, uzun müddət fəaliyyəti olan obyektlərin hər hansısa bir reklam çarxı ilə bağlı kimsə öz obyektin, öz işin, şəxsi biznesin reklam elətdirmək istəyirsə, yenə mənə, Şəhriyara müraciət eləyə bilər. Hər kəsin yolunu gözləyirik və aşağıda əlaqə nömrələrin yazı olaraq qeyd eləyəcəyik. Hər kəsin bir daha yolunu gözləyirik. Sağ olun.